Əgər sizin də evdə yaşlı ata-ananız varsa və onlara hədiyyə etmək istərsinizsə, o zaman göndərin Macid Otel və Sanatorium mərkəzinə. Macid Otel və Sanatorium mərkəzində çox ucuz, bir günü 90 manata olan paketimiz var və gəlin paketimizdə nələr daxildir, onları sizlə tanış edim. Bir günlük çay və dağ mənzərəli otelimizdə gecələmə, gün ərzində ləziz təamlarla 3 dəfə qidalanma. Günlük 90 manat olan paketimizin içərisində sanatoriya bölməmizdə 4 ədəd prosedur daxildir. Birinci prosedurumuz maqnit terapiya qan damarlarını genişləndirir, qanın qatlığını və damarlarda tromb əmələ gəlməsini azaldır, yerli qan dövranını yaxşılaşdıraraq toxumalara oksigen çatdırılmasına kömək edir. İkinci prosedurumuz limfa drenajdır. Stres vəziyyəti zamanı yaxşı effekt verir, bədənin fiqurasını korrekt edir, dərinin venous trombozunun qarşısını alır, limfa sistemini yaxşılaşdırır. Bütün müayinə və müalicələr bizim tibb peşəkarlarımız tərəfindən həyata keçirilir. Üçüncü prosedurumuz duz otağıdır. Duz otağı yuxarı tənəffüs yollarında iltihabi xəstəliklərdə, xroniki bronxit, allergiya bronxit, bronxial asma, həmçinin allergiya mənşəli xəstəliklərdə çox faydalıdır. Dördüncü prosedurumuz inqalasiya prosedurudur. Xüsusilə ağciyər xəstəliklərinin müalicəsində dərmanı birbaşa problem bölgəsinə daxil olmasına imkan verir. Mən sizə sanatoriyamızda 19 dənə prosedurdan yalnız 4-ünü göstərdim. Qonaqlarımızın istəyinə görə 90 manatlıq paketimizdə 19 prosedurdan 4-ü tətbiq oluna bilər.